nereden acaba? Mən Mehdi Fərrux. İnsan işleri sayesinde mən bilgiler edip playbook sahibi çalışmak için kurslar aktarırdım ve sınav kurslarını gördüm. Ve burada emek anlayıcılığı, kadarkar güzarlığı təlimindən bəzi videolara baktım. Müəllimin dərsi izah etməyi mənə çox qane etdi və inan kurslarına gəlməyə qərar verdim. Xaricdə insan resursları idarə edilməsi üzrə magistratura təhsil aldıqdan və Azərbaycan döndükdən sonra Azərbaycan Əmək Qanunvericiliyi ilə bağlı bilikləri yayılmak istedim. NAP Təlim Mərkəzini araşdırdıqdan sonra burada təlimlərə qoşulmaq qərarını verdim. Dərs prosesində qanunvericiliyi, həmçinin praktiki tapşırıqlar çox mükəmməl şəkildə keçirilirdi. Əgər evdə oturub o qanunvericiliyi oxusa tam aydın başa düşməzdi, amma müəllim çox sadə dildə izah edirdi. Təlimlərə qoşularkən hər hansı bir bilgiyə sahib deyildim. Təlim prosesi ərzində əlim-əlim qanunvericinin ən incə detallarına qədər biz məlumatlandırdı. Yetər qədər bilgiləri yerləndim. Yaxşı ki, İNAP Təlim Mərkəzini seçmişəm. Həm İNAP kollektivinə, həm də əlim-əlimə təşəkkürlərimi bildirirəm. İNAP komandasına və əlim-əlimə xüsusilə təşəkkür edirəm.